Hər vaxtınız xeyir olsun. Satışa yeni həyət evləri çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxasına, sol tərəfdən də zirzəmisinə keçid var. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. Yolu da asfaltlı, videonun əvvəlində göstərdim. Kanalizasiya sistemi mərkəzidir, sənədi də paket kupçadır. İpoteka üçün də yararlıdır. Həyətə 2 maşın rahatlıqla daxil olur. İpoteka deyəndə səhv salmayaq. Daxili kredit deyil, yəni ipotekadır. İpotekaya yararlıdır. Sənədləri tam qaydasındadır. Bura eyvanı. Dəhliz. Dəhlizdən otaqlara paylanılır. Tavanın hündürlüyü 3,10-dur. Polu laminatdır. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Bir otaq. Dəhlizin sonunda sağda ikinci otaq, hamam və sanitar qovşaq ikisi birlikdə. Üçüncü yataq otağı və girişdə solda qonaq otağı, 4-ün 8-ə inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. 2 sot yarımda 4 otaqdan ibarətdir. Sənəd kupçadır. Qiyməti 100 min manat. Real alıcıya endirim mümkündür. Kanalizasiya sistemi də mərkəzidir. Yolu da asfaltdır. Qiyməti 100 min manat. Və qeyd etdiyim kimi də ipoteka üçün də yararlıdır. Daxili kredit yoxdur. Əlavə suallarınız üstündən nömrə ilə əlaqə saxlaya bilərsiniz.